Zəhra'dan yazı var, bayağı məclisdə de onu dedim. Bir de o diğerim kardeşler de kulağa sağır. Azərimdə? Axınlı Azərimdə. Çok güzel. Yok, öyle belə deyim. Sen öyle düşmesin. Hayır, neye ihtiyac var, öyle belə deyim. Bana telefonu sorun. Bazı da nasıl sesin? İlk buyurub, xətmi Rasul, hər iki dünya ağası. Buyurub xətmi Rasul hər iki dünya ağası. Səbəbi xilqəti aləm ağalar mövlası. Mən əmanət səqəleyni qoyuram ümmət üçün. İki ən ağır əmanət belədir mənası. Biri Allah kitabı, digəri isə itirətdir. Bu iki varlığa insaf mıdır olmaq asi? Vəli insafı mürüvvət nə gəzər zalimdə, necə zülmü ilə əzildiyi qapıda zəhrası, elə bildiz ki, qabırğası sınıbdır. Yox, yox, dini İslamın o gün sındı həmən əzası. Bu silinməz izidir Fatıməyi Zəhranın. Bu dəmi möcüzüdür Fatıməyi Zəhranın. Allahın elçisi onlara deyib qurrətəleyin. İki gül dəstəsidir onlar əzizim Həsəni. Atası Kəbədə dünyaya gözün açmışdı, zülməli ilə sonra məğlulətən olmuşdu yədi. Tanrının paçı qərar verdi ki, kəslərdi onlar. Yazrı bir məhkədə onların evidi hərəmi. Ali Peyğəmbərə gör bir necə zülm eylədilər. Ya tamamen unudulmuşdu hədisi səqəli, Həsən ibni Əli tək qaldı xəyanətlər ara. Kərbəlada necə zülmü ilə şəhid oldu Hüseyin? Axı onlar gözüdür Fatıməyi Zəhranın. Bu silinməz izidir Fatıməyi Zəhranın. Vardı bir vadi, onu dərk edər ancaq ürəfa. Orada hicran qəminə, dərdinə eylərlə dəva. Aşiqin qibləsi olmuş o məkan əvvəldən. Həm bəla dəşdi deyərlər o yerə, kərb-i bəla. O yeri Həzrət Hüseynin qanı məhşur eləyib. Dərsi eşqə orada şahid olubdur dünya. Öz ələmdarın imam məhsi o yerdə itirib. Ərş-i əflaka o yerdən ucalıb şuri nəva. O yerin faziyəsin Həzrət Zeynəb yaşayıb. Oradan Şamı əsir yedmiş imam Zeynəliba. Bu ürəkdə közüdür Fatıməyi Zəhranın. Həmən övrət gözüdür Fatıməyi Zəhranın. Olsa gənciyinə xərabaltidə bu olmaz əcəb. Şamidə Ali Rəsul sakin olubdur o səbəb. Orada bir övrətə zülm elədilər Şam əhlin. Dövriyə aldı və tən etdi ona əhli tərəb. Xırda qızlar da yanında var idi, amma o pasipandı onlara. Düşmənə etməzdi qəzəb. Düşünürdü, tanımırlar məni bu qafillər. Babasından ona qalmışdı yəqin böylə ədəb. Ki bəraət də qazandırdı o zalim qövümə. Bir deyən lazım idi onlara, ay vəhşi ərəb. Bu mübarək qızıdır Fatıməyi Zəhranı. Həmən övrət gözüdür Fatıməyi Zəhranı. Nə qədər zülm elədiniz, canla usandırdınız onu. Oğlunu öldürdünüz, amma susdu, utandırdınız onu. O zaman ki Hüseyin başını kəsdiniz daldan, ey ədu, bilmədiniz qana boyandırdınız onu. Ali Peyğəmbərə bir xarici atla qoydunuz, qul kimi Şamın içərisində dolandırdınız onu. Ruhsi məhşərdə əgər böylə sual olsa sizə, yetdi qardaş dağı ilə niyə yandırdınız onu? Did cavab ver, sözüdür Fatıməyi Zəhranın. Bu silinməz izidir Fatıməyi Zəhranın. İki göz bəs eləməz, baxsa Hüseynin qızına. İki göz bəs eləməz, baxsa Hüseynin qızına. Nizədə başa baxır, hey danışır öz-özünə. Bu babandırmı belə başı bədəndən aralı? Özü də istəmir amma inana öz sözünə. Həzrətin qanlı kəsi başı yetişdikdə ona oxşadı, amma gücü çatmadı alsın dizinə. Bu kiçiyi qəlbi buna tab eləyərmi eləməz. Qara gözlü balanın söktü qaranlıq gözünə. Zeynəbin sanki o an qopdu qiyamət başına. Zülm əlindən yorulan baxdı rüqəyya üzünə. Elə bil ki, üzüdür Fatıməyi Zəhranın.
Elə eynən özü deyib Fatıma-yı Zəhranın. Qəm tutub aləmi başdan başa qəm. Dağda yetiş. Qəm tutub aləmi başdan başa qəm. Dağda yetiş. Gəl həm azad elə qəmdən bizi həm. Dağda yetiş. Zalim öz küfrü ilə örtüb ədalət üzünü. Gəl o küfr üstünə qoymaqla qədəm. Dağda yetiş. Necə bir vaxtı ələm yatdı, şəhid oldu Hüseyn. İndi İslam'a yetib dərdi ələm. Dağda yetiş. Gəl xətakarı qulam, səsləmə gəl, yoxdur üzüm. Azər amma ağada vardı kərəm. Dağda yetiş. O gələn kəs gözüdür Fatıma-yı Zəhranın. Dininin hafizidir Fatıma-yı Zəhranın. Dininin hafizidir Fatıma-yı Zəhranın. Allahumma salli ala Muhammed ve ali Muhammed. Bunu devam eləməyi qiymətli olmağı bilsən nədən başlayıb bu? Allah canın sağı nəsin? Şura surəsi girmişdi. Quran ayəsindən o başlayıb ki, İsrətin orada Quran deyir, əhl-i beytdir. Ona görə o davam eləməlidir, girməlidir. Allah canınıza dəyməsin. Hanım Fatıma-yı Zəhranın ətəyindən qanı qanımlandı. O kimsə isə məhz imişə bərabərdir.